Rüstem gidip... Eşilmirəm ne deyirsən, biraz yaxına gel de. Rüstem'i deyirəm gidip... Rüstem seni küçədə gözləyir. Ay Murat, buraya gel balam. O radyoyu aç, görüm azan vaxtıdır, namazım keçir, boşuna dön. Yaxşı. Saxlaya bilməzdi yüz zəncir ilə aləm məni. Sevmişəm mən bir pəri, et mənə nəsihət nasihim. Neyləyim, cəzb etməyir əsla bəni Adəm məni. Nə mənəm qəmsiz, nə qəm mənsiz. Bir an Allah, məgər xalq edibsən, incidə dünyada dərdi qəm məni. Olmasa meygün ləbin, gün üzlüm, olmaz şənliyim. Sərxoş et... Çıx bari. Anı olu be! Allahu əkbər! Çıx bari.